Salam hörmətli dostlar, bugün Məsləhət Şairlər Məclisi təşkilatçılığı ilə və Azərbaycan Yaşlılar Birliyi təşkilatçılığıyla Şərafət xanım Dağıstanlının 90 illik yubileyi qeyd olunur. Və bizim burada çox hörmətli xalq yazıçımız Çingiz Abdullayevin burada olmağı bizim üçün çox böyük şərəfdir. Çingiz müəllim çox xahiş edirəm. Bir neçə kəlmə bizim bu məclis haqqında, Şərafət xanım haqqında. Düz demədim, 85 yaş. Onu düz deyib, təzədən 90. Görünür, biz də düz eləməmişik, indi təzədən yoxlayacağıq. Amma mən sizi hamımızı salamlayıram doğrudan da bu qədim binada. Niyə görə deyirəm? İnanmış mənə ki, bu zalda düzdür, onu biz təzədən təmir eləmişik. Amma bu zalda Hüseyin Cəvid, Cəfər Cabbarlı, Rasulza, Səməd Qurqun, Mirzə İbrahimov hamısı gəlib burada iştirak edirdi. Burada bizim əfsanəvi yazıcılarımız olmuşdu və biz hesab edirik ki, bu elə müqəddəs yeri belə də qalmalıdır ki, burada biz ən tanınmış şairləri, yazıcıları qeyd edirik. Və indi bilmirəm, 2 dəfə edəcəyik, eləməyəcəyik. Amma mən yazanda deyəcəyim 90 minus 5. Yani belə eləyək ki, 5 yerdə cəmdə nə var indi? Mən sizə, mən gelməliydim sabah Leyla Şıxlinskinin ötən günləridir və o məndən inciməz, mən onu çox sevirəm və mənə tapşırdı ki, əgər kinodan danışsalar, xahiş edirəm, çox danışmaq yine. O gün geçti, çok güzel kinoydu, suyun havuzu yanındadır, o da çok güzel orada oynadı, çok gözüme vurulmuştum, ona bakmayarak ki uşağıydı. Ve benden soruşanda ki siz orada iştirak eləmişsiniz, o da yanımda oturup deyirəm, ben necə iştirak eləyebilərdim, ben uşaq bahçesine getirdim. Birden görürəm, vurdu beni, ay əclab, sen ne danışırsan burada, deli olmuş. Deyirəm, bağışlıyız. Marşın malalarını soruşsunuz. Onda dahi hiç de demeyeceğim. Tabii ki bizim güzel, cavan kadınlarımız hemşe cavan kalsın. Bizim analarımız, nenelerimiz hemşe cavan kalsın. En büyük hoşbəxtlik de odur ki, bizim insanlarımız gelende 80, 90, 100 yaşında burada iştirak edirlər. Bir neçə ay bundan önce Günel'in ana kızının burada kitabın təqdimatıydı. Hamısı durup təbii kitablardan danışırdılar. Ama ben durup belki de pis söz dedim ama bu sözü dedim. Xahiş edirəm o telefonları söndürəsiniz. Ama bu sözü dedim. En asas kitap değil. En asas o değil ki siz hamınız onu tərifləyirsiniz. En asas o məni bağışlayır. En asas odur ki Günel bura gelip özü nenedir, onun neveleri var. Ama en büyük hoşbəxtlik odur ki, bu zalda otururlar onun anası ve atası, nenenin anası ve bundan büyük hoşbəxtlik olabilmez. Benden soruşanda ki, sen neyi öz ömrümde değişerdin, hemşe deyirəm, heç ne, bir gecemi de, bir günümü, 2 günü istəyərdim biraz gec olsun. Benim anam gedəndə və atam gedəndə. Anam 87 yaşında gedib, buna eşidən adamlar deyir, dayı ne istiyorsan, 90 il yaşıydı. Anaların yaşı olma. 200 ildə yaşasa biz uşaq. Mən sevinirəm ki, mən 50 yaşında uşaq idim. Gəlirdim evə, anamı, atamı görürdüm. Ve ben inanırım ki bugün sizin de kızımızı gördüm deyir, ben onu bilirim. O da hoşbaxtdır ki bugün sizin bak bu ad gününde sizi tebrik edebilirim. Hamınızı salamlayırım, yürekten tebrik ediyorum ve arzu ediyorum ki 5 yıldan sonra bir bak söz vermişsiniz. Biz görüşmeliyiz. Sağ olun. Teşekkür ederim. Dünya şöhrətli Çingiz Abdullayev, var olun, 100 yaşayın. Sizin de belə yüzünlüğünüzü keçirək burada Şərafət xanım.